Salam, biz Çağdaş Təhsil Redaksiyasından gəlmişik. Abdullahzadə şöyle, şöhrət qızı üçün gəlmişdi. Bacınla maraqlandı, o sənin haqqında, sənin uğurların haqqında danışdı. İstədik ki, səni də tanıyaq. Sənin hansı bir uğurların var mı? Bunlar haqqında məlumat verərdin. Salam, mən Abdullahyev Elbək Şöhrət oğlu. Yevlat Oyun Qarulan Kəd Tam Orta Məktəbində 10 sinifdə oxuyuram. Aha, və uğurlarından danış zəhmət olmasa. Mən keçən il Keçən il Heydər Əliyev Şərəfli Ömrü Sanlaması adlı təqdimat müsabiqədə iştirak etdiyim üçün rayon üzrə üçüncü yerə layiq görmüşəm və inşa yardım müsabiqəsində də Respublika üzrə birinci yerə layiq görmüşəm. Birinci yerə layiq görmüşsən, təbrik edirik səni. Uğur və nailiyyətlərindən danışdıq. İstəyirəm soruşum, adladığın peşə və sənət varmı? Böyüyəndə nə olmaq istəyirsən? Bən böyüyəndə polis olmaq istəyirəm. Nə üçün? Qanunlarınızı riayət etmək, riayət olunurlar. Birinci dərsini vermək üçün. Aferin sənə, inşallah. Hobbin nədir bəs, nə etməyi sevirsən? Dərsindən əlavə, fərqli dərmanlarla əlavə, sənin nəsə bir hobbin var mı? Bəli, heyvanlarla. Heyvanlara marağım var. Laf gözəl. Quşlarım əlqədim onlara. İdealın var mı? Kim oxşamaq istəyirsən böyüyəndə? Bəli, həyatda idealım var. Əmmə oxşamaq istəyirəm. Nəyə görə? Polis olmaq istəyirəm onun üçün. Onun üçün polis olmaq istəyirsən. Lap yaxşı. Şöylə xanım bizdən çox razı qaldı bacın. Sən bacına nəsə demək istəyirsən bu uğuru ilə barədə? Mən də bacıma uğurlar arzulayıram. İnşallah uğurları daha da böyük uğurlar qazanan gələcəkdir. İnşallah. Anana, atana, bizə, müəllimlərinə, ürək sözlərin varsa buyura bilərsən. Mən də hamına təşəkkür edirəm. İnşallah. Sağ ol, var ol. Biz de sənin anlatan teşekkür edirik ki senin kimi böyük uğurlar sahibi olan bir evlat yetiştirir. Sağ ol. Salam uşaqlar. Biz Çağdaş Təhsil Redaksiyası tərəfindən gəlmişik. Sizləri ürəkdən təbrik edirik. Ailənizin, ananızın, atanızın fəxri olasın inşallah. Vətənimizə layiqli övladlar olarsınız. Çağdaş Təhsil Redaksiyası tərəfindən sizə fəxri fərmanlar gətirmişik. Hər ikinizə sizləri bir daha təbrik edirəm. Ancaq fəxri fərmanlarınızı verməmişdən qabaq sizə haqqınızda biraz məlumat istəyirəm. Özünüz təqdim edin, zəhmət olmasa. Hüseyin Abbasanma Səbirli qızı. Ha, bəs siz? Hüseyin Abbasanma Səbirli qızı. Aha, Yevlax rayon. Bir sayılı tam orta məktəbin qabaqsız və nümunəvi şagirdlərisiniz, düzdürmü? Siz məktəbdə oxuyanda hansı fənləri və müəllimləri daha çox sevirdiniz? Mən sinif müəlliməmi, Göçək müəlliməmi çox istəyirəm. Aha, hansı fənləri? Və Azərbaycan dili və riyaziyyat fənlini çox sevirəm. Riyaziyyat fənlini çox sevirsiniz. Bəs siz? Mən də Azərbaycan dili, riyaziyyat, ingilis dili və rus dili fənlərini çox sevirdim. Mən sinif müəlliməmi daha çox sevirdim. Öz sinif müəlliməni daha çox sevirdim. Məktəbdə hansısa bir uğurlarınız olub mu? Xeyr. Aha, bəs sizin? Mən məktəbdə riyaziyyat olimpiadasında iştirak etmişəm. Aha. Olimpiadada birinci yer tutmuşam. Yevlaxda Məktəbdə təmayüllü listə vardı, orada mən də yer tutmuşdum, ancaq gedə bilmədim. İnşallah bacının bu ilk uğurudur, bundan sonra da bütün uğurlarında yerinə gəlib çəkilişimizi davam etdirərik. Hobbin var mı? Nəyini mənə xoşlayırsan? Mən ən çox gimnastikada olmaq istəyirəm. Gimnastika olmaq istəyirsən, aferin sənə. İnşallah, inşallah Allah arzuna çatdırsın. Məktəbdə hansısa bir uğur və nailiyyətlərin olub mu Səma? Bəli. Sınav imtahanlarında dəfələrlə yüksək bal toplamışam. Aha, bəs hobbin nədir? Mən böyüyəndə gimnastikacı olmaq istəyirəm. Gimnastikacı olmaq istəyirsən. Bəs sən gözəlim, sənin idealın var mı? Həyatda ideal deyirsən ki, mən böyüyəndə onu oxşamaq istəyirəm. Onun kim olmaq istəyirəm? Ən çox anam. Ananı oxşamaq istəyirsən, niyə?
Anam her çox şeyləri bacarır, yəni hər şeylə başa çıxa bilir ona görə. İnşallah, inşallah. Sən də anana layiq övlad olarsan inşallah. Bəs gözəllər, şəhidlərimiz haqqında məlumatınız varmı? Onlardan tanıyırsınızmı? Mübariz Pənahov və Mübariz İbrahimov. Bəs siz? Əliyar Əliyev, Etibar İsmailov və daha çoxlar. Aha, Şirin Mirzəyev var, Namiq Abdullayev var. Bunların hər birisi bizim vətənimiz uğrunda canından keçən şəhidlərimizdir. Bunların hər birisini tanımaq lazımdır, gözəllər. Bacı qardaşınız var mı əlavə? Sən qardaşım. Sən qardaşım. Onun haqqında məlumat verə bilərsən? Hüseynov Yusif Səbuhoğlu, 4 yaş var. Aynı məktəbə getmir. İnşallah sizlə bərabər sizə baxar, fərəhlənər, o da daha möhkəm oxuyar, yaxşı oxuyar. Heç nə gözəl, inşallah daha böyük uğurlarınızı çəkərik sizin. Mən də sizə Yevlax rayon 1 saylı tam orta məktəbin qabaqcı və nümunəvi şagirdi Hüseynov Səma Səbuhi qızı. Buyur, təbrik edirəm. Yevlax rayon 1 saylı tam orta məktəbin qabaqcı və nümunəvi şagirdi Hüseynova Suna Səbuhi qızı. Buyurun, sizi təbrik edirəm. Uğurlarınızın davamını diləyirəm. Sən nə demək istəyirsən bacıların haqqında, Yusif? Bacılarını təbrik edirəm. Biz də təbrik edirik bacılarını. Bir daha sizə təbrik edirəm. Ailənizin, vətənimizin fəxri olarsınız inşallah. Özünüzü təqdim edin. Mən Zabbarov Əli, Mingəçevir şəhər təbiət rejit və humanitar elmlər təmali lisədə təhsil alam. Aha, bəs siz? Mənim adım Zabbarov Əlxan, Mingəçevir şəhər 6 saat tam orta məktəbdə təhsil alam. Bax, gözəl. Uşaqlar, biz sizi tanıyırıq. İstəyirik bütün Azərbaycan sizi tanısın, bütün sosial şəbəkə sizi tanısın. Bunun üçün sizə bəzi suallar verəcəyik. Zəhmət olmasa, mənim suallarıma açıq şəkildə cavablayarsınız. Elxan, məktəbdə ən çox sevdiyin fənlər və müəllimlər hansılardır? Azərbaycan dili, ingilis dili, riyaziyyat və coğrafiya. Bəs sizin əli? Azərbaycan dili, riyaziyyat və ingilis fənlərini xoşlayıram. Xoşlayırsınız. Arzuladığınız peşə məsələn sizdə nədir Elxan? Mən hərbiçi olmaq istəyirəm. Siz hərbiçi olmaq istəyirsiniz. Məktəbdə uğur və nailiyyətləriniz varmı? Müxtəlif sertifikatlarım, nailiyyətlərim var. Aha, bəs sizin? Müxtəlif tədbirlərdə işləyəcək. Laf gözəl, təbrik edirəm. Boş vaxtlarınızda nə işlə məşğul olursunuz əli? Xarici filmlərə, xarici dildə baxıram. Xarici də bilirsiniz? İngilisiniz. Öyrənirsiniz əli? Bəli. İnşallah öyrənə bilərsiniz axıdakı. Hobbiniz nədir Elxan? Oynamaq, oynamaq, futbol oynamaq. Futbol oynamaq, xoşlayırsınız. Uşaqlar, biz ailəniz haqqında məlumat almaq istəyirik. Ananız atanız haqqında zəhmət olmasa məlumat verərdi sənə? Anam Zabbarova Gülşən, qiymət qızı, əvdar qadındır. Atam Zabbarov Ayaz, Rafiq oğlu, dresdir. Laf gözəl. Allahın sizin başınızın üstündə nəyəsi eləməsin inşallah. Biz də yəni elə bir valideynlərin, övladınla burada proqram apardığımız üçün çox xoşbəxtik. Uşaqlar, mən vətənpərvərlik mövzusuna toxunmaq istəyirəm. Şəhidlərimizdən kimləri tanıyırsınız? Salatın Əsgərov var, Mübariz İbrahim var. Bəs siz? Cingiz Mustafayev, Müşfiq İsayev, Əliyyələ. Düzdür. Şirin Mirzəyev, İtibar İsmailov, Namiq Abdullayev, hər birisi bizim vətənimiz üçün canını qurban verən şəhidlərimizdir uşaqlar. Siz də inşallah vətənə layiqli övladlar olarsınız. Biz də Çağdaş Təhsil Redaksiyası tərəfindən sizləri fərqli fərmanla təhsil eləmək istəyirik. Mingəçevir şəhər, Asayla, Tam Orta Məktəbin qabaqcı və nümunəvi şagirdi Cabbar Abilxan, Ayaz oğlu, buyurun təbrik edirik. Mingəçevir şəhər, Təbiət, Riyaziyyat və Humanitar Təmayülü Liseyin qabaqcı və nümunəvi şagirdi Cabbar Əli Ayaz oğlu, buyurun sizi təbrik edirik ürəkdən. Uğurlarınızın davamını diləyirik. Ailənizə, müəllimlərinizə, bizə demək istədiyiniz nəsə varmı? Həyat bizə təşəkkür edirik. Biz də sizə təşəkkür edirik. Biz də sizin ailənizə təşəkkür edirik ki, sizləri belə böyüdüb, yetişdirib. İnşallah uğurlarınızın davamını yenidən gələrik. Sizlərlə çəkiliş aparırıq. Qapılarınızı bizim üzümüzə açdığınıza görə təşəkkür edirik.